Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində Məlik Aslanov küçəsində 3 otaqdan ibarət evimiz çapsatışa. Evin ümumi görünüşüdür. Bura həyətidir, kürsülü evdir. Zircəmsi var. Yola çok yakın mesafede yerleşir. Burası dəhlizdir. Sağda geniş mətbəxi var. Burası yataq otağının biri. Hal-hazırda təmir işi gedir. Polun laklanması, qapıların qoyulması qalır. Bura sanitar qovşağıdır. İkinci yataq otağı. Real alıcı üçün qiymətdə razılaşma olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub. Həmin nömrə ilə əlaqə saxlasın. Bura isə qonaq otağıdır. Kifayət qədər iri geniş qonaq otağı var. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olub, bəyənməyi unutmayın. Sağ olun, bu qədər. Təşəkkür edirik.